Hər vaxtınız xeyir. 90-2000-ci illərin Türkiyəsi əksəriyyətin yadındadır. Hər birimizin yadındadır desəm, bəlkə də yanılmaram. Siyasi nöqteyi-nəzərdən baxanda, həmin dövrün Türkiyəsi ilə məhz 2020-ci, 2022-ci il Türkiyəsi arasında fərq həttən artıq böyüdü. Artıq elə bir həddə Türkiyə gəlib çatdı ki, Türkiyə elə dünyada həqiqətən hesablaşırlar. Bununla belə həm nəzə almaq lazımdır ki, Türkiyənin bir sıra bəyanatları dünyada bir mənalı da qarşılanmaya bilər. Çünki Türkiyənin real güc olduğunu artıq belə bildirirlər və vaxtilə Türkiyə öz diktəsi ilə yaşamağı göstərən ölkələr indi Türkiyənin diktəsi ilə nəsə eləməyi özünə sıxışdıra bilmir. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Millət şəhri Fazil Mustafa Real Televiziyada qonağımız. Hazmə hər vaxtınız xeyir, xoş, vaxtı xoş gəlmisiniz. Həqiqətən də dövrlərə baxanda hər yerdən yaş imkan verirdi hansı bir məqama və inkişaf prosesinə baxasam və 90, 2000, 2010, 2020-ci illərin artıq Türkiyələri arasında fərq həttən artıq böyüdü və hətta məndə hərdən elə təəssürat yanır ki, elə desən o dövrlərdən Türkiyə prezident üsuluda idarəsinə keçməli idi ki, desən dövrənli istiqamətlə inkişafını dəyişsə. Yoxsa burada liderin də hansısa bir xüsusiyyətləri var. Burada bəlkə də ən vacib məsələ müqayisə apardığımızda görürük ki, Türkiyənin hərbi sənaye kompleksində ə, bir yeniləşmə ilə bağlı bir proses Türkiyənin gücünü artırdı. Əvvəllər də Türk ordusu bölgədə ən güclü ordu olub, NATO-nun ikinci ən böyük ordusu statusunda Hı -hı. Ə, yer alıbdı. Amma ə, Türkiyə 90-cı əsrin 90-cı illərində əksər silahları və əksər silahların müəyyən hmm. detallarını xarixdən alırdı. Yəni bu da xarixdən kifayət qədər ciddi asıllığı vardı. Tank üçün, deyək ki, raket vasitələri üçün, avtomatlar üçün və başqaları üçün hamısı ə, mənbə olaraq ə, Avropa ölkələridir və Amerika Birləşmiş Ştatlarıdır. F16 və başqa təyyarələrin hmm. də alışı oradan idi və hər kəs arxayın idi ki, Türkiyə hansısa bir hətta nəzarət oluna bilən ölkədir və istənilən vaxt ona hansısa bir sanksiya tətbiq olundanda bu ölkəni çökdürmək yaxud da hansısa bir layihələrdən geri çəkmək mümkündür. Amma son dövrlərdə Türkiyə xüsusilə axırıncı 15-20 ildə sənaye sahəsində bəlli bir inkişaf keçərək hərbi potensialını gücləndirmə imkanları əldə elədi. Müasir modelin texnologiyanın tələblərinə uyğun olan yeni istehsallar qortuya qoya bildi və bu da təkcə özdə bu havada deyil, quruda deyil, həm də dənizçilikdə də bu istiqamətdə uğurları oldu. Və bu yeni texnolo texnologiya Türk ordusunun gücünü ikiqat artırdı və bir də Türk ordusu əslində PKK ilə ciddi bir problemlə qarşılaşdı. Avropa ölkələrinin, Amerika Birləşmişştatdan dəstəyi ilə bir terror örgütünə qarşı savaşmaq Türk ordusunu bəlkə də ən təcrübəli orduya çevirdi. Faktik olaraq bu bölgədə quru hərəkətində ən güclü ölkə Türkiyə sayılır. Nədən Türkiyə sayılır? Çünki Rusiyanın son taktiki addımları göstərdi ki, istər Qroznuda, istər Ukraynada sadəcə uzaq artilleriya gücü ilə hər yeri dağıdaraq oranı ələ keçirmək, məhv edərək ələ keçirmək Ə, taktiki cəhətdən ola bilər ki, uğurlu ola bilər, amma strateji cəhətdən həmin bölgədə möhkəmlənməyə əngəl olacaq amillərdir. Yəni haransa hələ keçirirsənsə, həmdə orada yerləşmək və orada möhkəmlənmək imkanlarını düşünməlisən. İnfrastrukturu özün dağıdirsənsə, sabah onun bərpası üçün sənə böyük bir vəsait lazımdır. Ona görə də Türkiyədə bu istiqamətdə bir mənə dəyişiklik oldu. İdarəetmə türk məsələsi Türkiyədə ə, böyük demək əhəmiyyət daşımır. Çünki cəmiyyətin alt qatında elə bir ə, Atatürkün qurduğu elə bir sistem var ki, dövlətin hər hansı bir tənəzzülünə qarşı ordu mexanizmi onu tarazlayıcı bir gücdədir. Bəzən bu mexanizm ə, demokratiyanın inkişafına da əngəl ola bilər. Amma bütövlükdə dövlətin qorunmasına bir təminatçı rolunu oynadığına görə Hı. Türkiyədə heç nə o həddindən yuxarı bu iflasa uğraya bilməz. Bu baxımdan da cəmiyyətdə həm də bir demokratik ənənələr də kifayət qədər genişləndi. Parlament demokratiyası Türkiyədə çox inkişaf elədi və bu dövrdə Türkiyədə prezident respublikanı olması Türkiyə üçün bu şərtlərdə avantaş kimi qəbul oluna bildi. Nəyə görə? Çünki Elə vaxt olur ki, onun çevik qərarların alınmasına ehtiyac var. Bizdə də məsələn Qarabağ savaşında tutaq ki, bir parlamentar rejim olurdusa, bu bir müzakirələr ortamından keçirdi və bu çox vaxt qərar alma gecikəndə əsas hədəfə çatmaqda çətinlik olurdu. Amma görürsüz, ali başkomandan qətiyyətli aldığı informasiyalar əsasında təbii ki, çevrəsi ilə, mütəxəssislərlə komandası ilə məsləhətləşərək ə, elə qərarlar verdik ki, bu qərarlar bizi qələbiyə daşıya bildi. Eyni zamanda Türkiyənin özü də məsələn Azərbaycan mövzusunda diqqət eləsəz görərsiz ki, əgər bir parlamentar sistemdə bu müzakirə olunsaydı, üç partiya lehinə, dörd partiya əleyhinə belə bir ə, müzakirələr gedəcəydi. Niyə biz ora göndərməliyik? Bu təhlükədir. E, diqqət eləyisə Liviya və başqa ölkələrə qərar qəbul olanda da bu müzakirələr Türkiyədə genişlənir. İndi Azərbaycan mövzusunda həssasiyyət başqadır. Cəmiyyətə ə, hər kəs istəyir ki, Azərbaycanla daha yaxın olduğunu göstərsin amma ə, vaxtında bu qərarı qəbul etməyə vaxtında o lazım olan sözü mən Azərbaycanın yanındayam. Azərbaycan ə, hər hansı bir şəkildə təhlükəyə məruz qalarsa biz ordayıq. Yaxud da Türkiyə Cumhurbaşkanının gəlib birbaşa Füzuli də hava limanının açılmasında iştirak etməsi, birbaşa Şuşa'da gedib ə, bütün dünya ölkələrinin gözü qarşısında meydan oxuyurmuşcasına Şuşa bəyanatnamasını imzalaması hamısı Türkiyənin o dəyişən o obrazının nəticəsi idi. Və bu ən, ən çox həmçox Türkiyədə müəyyən dərəcədə indi ə, sıxıntılar da təbii ki var iqtisadi və başqa Hı -hı. cəhətdən çünki sanksiyalar altında yaşayan ölkədir. NATO-nun üzvüdü, NATO sanksiya hə. tətbiq elib, e, silah embargosu var, PKK-ya dəstək var NATO ölkələri tərəfindən. Türkiyəyə qədər səmmiyəsizliklə qarşılanan ikinci bir dövlət yoxdur. Hı -hı. E, öz müttəfiqləri tərəfindən Avropa Birliyi, Almaniya tür Türkiyəni e, e, məhv olma təhlükəsi altında olan Ukrayna yaşıl işıq yandırdı. Hı -hı. Yəni bu ədalətliliklərin içində Türkiyə e, duruş gətirə bil indi, həm də ki resursu yoxdur qazı yox, nefti yox, heç nəyi yox, amma bir tranzit ölkəsi kimi, bir turizm potensialına dayanaraq, tekstil və başqa sənaye potensialına dayanaraq ayaqda dura bildi. Yəni bu ölkənin həm də əhalisinin, cəmiyyətinin gücünün bu göstəricisidir ki, hansısa bir xarici müdaxilə, təzyiq, məhdudlaşdırma bu cəmiyyəti sarsıla bilməz və bu cəmiyyət həmişə ayaqda qalacaqdır. Məs Türkiyə ilə danışələ münaqişətlərinə mən istəyirdim bir balaca bucaq toxunaq söhbət məhz iki ölkənin NATO üzvü olması bəlliməzdir. Hansı səbəblərdən məsə NATO üzvü olmaq istədilər, bu aydındır. Və digər tərəfdən də artıq faktiki olaraq NATO-nun ikinci dövləti və söz sahibi olan Türkiyənin buna qarşı çıxması faktiki NATO-nu bəlkə də sarsıtdı. NATO bəlkə də bunu gözləməzdi. Bəli. Amma ikinci bir tərəfdən Türkiyənin artıq öz sözü deməsi və bu sözün arxasa dayanması, geri çəkilməməsi, heç bir şərtlə razılaşmaması və yalnız mən dediyim olmalıdır. Faktiki bu istiqamətlə gedir də Türkiyə dedikləri. Artıq belə bir təəssüf yadıq ki, həqiqətən də artıq Birləşmiş Ştatlar sanki Türkiyəyə aşağıdan yuxarı baxmaq məcburiyyətində qalır. Diqqət edirsinizsə, əgər Rusiya savaşından öncə Türkiyə belə bir tələplə çıxış etsəydi və həmən ölkələrin daxil olmasına qarşı öz mövqeyini sərt formada qoysaydı, orada müzakirələr gedəcəydi ki, Türkiyə NATO-dan necə çıxaraq, yəni bunu bunu gedə bilərdi. Amma Rusiya savaşından sonra anladılar ki, Türkiyəyə qarşı bu davranışı etmək, deyirlər ki, Rusiyanı gücləndirmək deməkdir, Çinin mövqeyinin güclənməsi deməkdir və Türkiyənin önəmi daha çox artmağa başladı, çünki heç bir Avropa ölkəsi Ə, quru hərəkətində hansısa bir şəkildə dəstək verə biləcək Ukraynaya bir ə, çağırış ortaya qoymadı. Hansısa bir ə, güc ə, potensialına sahib olduğunu biruzə verə bilmədi. Yəni yenə də hamının gözü tikildi Türkiyə. Sonra diplomatiyada da heç birinin ə, Türkiyə qədər çevik diplomatiyası olmadı. Hələ bu günə qədər də yenə həm Ukrayna ilə, həm Rusiyayla danışa bilən tək ölkə qalıb Türkiyə. Və burada da Türkiyə bu məsələlərini çox ciddi doğra doğru dəyərləndirdi. Fikirləşdi ki, burada söhbət təkcə İsveç və Finlandiyadan getmir. Bütövlükdə NATO-nun Türkiyə baxışının dəyişməsindən gedir. Bunun başqa bir tarixi fürsət belə yaranmaya bilər. Və bunlar daxil olanda orada bir diqqət eləyirsiz, iki tələb birbaşa İsveç və Finlandiya yönəlikdir, ha. amma dolayı yolla digər Avropa ölkələrinə yönəlikdir. Amerika Birləşmiş Ştatlarına yönəldir, çünki terroru dəstəkləmək onların adı ilə əslində olaraq əştirir ki, Hı -hı. siz bu dəstəyi verirsiniz. Və İsveçin də neytral ölkə kimi ə, Türkiyə bu terrorçu qüvvələrin tərkibində ə, olan insanlara dəstək verərək Türkiyəyə qarşı embargo tətbiq etməsi, silah satışından imtina eləməsi və eyni zamanda orada terrorçuları barındırması təbii ki, Türkiyənin dəfələrlə etiraz etdiyi məsələlərdən bir idi. Amma bunu gözünə həm də Türkiyəyə F16-ya, F35 məsələlərində qatdı. Sonra hətta e, demək e, S400 e, e, özünü müdafiə sisteminin də e, tətbiq olunmasından sonra Türkiyəyə qarşı yönələn e, məhdudlaşdırmaların da ortadan qalxmasını tələb eləməyə başladı. Ağıllı bir e, diplomatik bir gedişdir və bu diplomatik gedişin də cavabı hər hansı bir şəkildə Türkiyəyə təzyiq ola bilməz. Həsbə onda nə qazana biləcəksə, o ancaq ə, onu Türkiyə indi hesablaya bilər. Çünki itirməyi onsuz da itiribdi. Ə, bu verilən qızıl lampulun ödəmişdi. Aha. O bundan imtinə elədilər və eyni zamanda da həmin qızılları Yunanstanə verdilər. Adını da qoydu Amerika Birləşmiş Ştatları ki, bu Yunanstan Rusiya qarşı ə, bir müdafiə çəmbəri qurur. Halbuki Yunanstan Rusiya qarşı hər hansı bir ə mövqeydə duruş gətirə biləcək güclü olan ölkə deyə heç Türkiyə ilə də gəlmir. Eyni zamanda Yunanıstanın da məsələdə qeyri-səmimi mövqeyinə qarşı Türkiyə sərt bir mövqe qoydu. İndi Türkiyənin manevrləri də maraqlıdır. Səudiyyə Ərəbistanla münasibətləri bərpa eləmək, Birləşmiş Ərəb Əmirliklərin, ardından israillə münasibətlər bərpa eləmək və Türkiyə bunu göstərdi ki, çox təşəbbüskardır bir oyunçudur və bölgədə söz sahibi olan dövlətdir. Həmmə təziq göstərdi Ukrayna ilə sanksiya qoşuldu, amma bunu Türkiyə edə bilmədilər. Çünki niyə? Türkiyə vaxtı ilə özləri sanksiya tətbiq etdiyinə görə Türkiyə də söylədi ki, yaxşı, mən Rusiyaya niyə getməliyəm və siz mənə sanksiya qoymusunuz və siz mənə tətbiq elədiyinizin məhdudiyyətləri siz götürürsüzmü? Heç nə götürmürük, amma sən bizə görə bir daha fədakarlıq elə. Niyə? Əturcə bu müstəqilliyini qoruması əslində Türkiyənin indiki ən böyük avantajlarından biridir və bunun da uduşdu nəticələri olacaqdır. Çünki ə, ən azı Finlandiyanın mesajlarında bu var, İsveçin mesajlarında da bu var ki, müəyyən yumşalma, PKK terrorçu təşkilatlara qarşı münasibətin dəyişməsi bir ə, özünü hiss ettirməkdədir. Amma ə, bunlar dərininə qədər bunu eləyə bilməzlər, çünki öz cəmiyyətlərini inandırıblar ki, bunlar cüha azadlıq uğrunda mübarizə aparır, bunları qorumaq lazımdır və cəmiyyətdən də müəyyən insan hüquqları kontekstində təhdidlər alacaqlar. Və bu baxımdan da Türkiyəsində bu prosesi uzatdı, həm də buradan Rusiyanda müəyyən dərəcədə Türkiyə münasibətində bir ümid, bir işığı kimi baxılmağa başladı. Də təbii ki, bu da Türkiyənin xeyrinədir, çünki Rusiyada sözünü eşiddirə biləcək bir mövqe əldə eladı. Yəni İsveç və Finlandiyanın Rusiya zor yolu ilə ora daxil olmasını əngəlliyəcək bir davranışlar sərgiləyir. Sərhəddə qoşun yığır, obri yığır. Amma Türkiyə ilə mas arxasında Rusiyanın etmək istədiyini də əslində özü müstəqil dövlət olaraq onun marağına uyğun şəkildə ə, həyata keçirirsə, Rusiyada artıq daha çox Türkiyə ilə hesablaşmağa məcbur olacaq. Məndə belə bir təəssürat yanır ki, bu baş verən son hadisələrə baxanda Türkiyə ilə bağlı sanki NATO-da Türkiyəyə qarşı çox gedişli bir şahmat kombinasiyası hazırlanır və Yunanıstan orada tədricən bir aktiv oyunçuya çevrilir və ya onu çevirirlər. Digər tərəfdən Suriya və İraqda ıı, Türkiyənin öz aktivliyi və hətta həmin o ölkələrdə Birləşmiş Ştatlara Türkiyə qoşularının belə üz-üzə gəlmə ehtimalı var. Digər bir tərəfdə hətta Yunanıstanın tankların Ukraynaya verilməsi və bunun müqabilində Almaniyada ora tankların göndərilməsi, həmin o F-35-lərin Yunanıstana verilməsi və Yunanıstanın sanki bir gil ayaqlı nəhəng obraz yaratmaq şəraiti yaradılır ki, bəli, Türkiyəyə qarşı regionda duruş gətirə biləcək bir ölkə varsa, o da Yunanıstandır amma dəniz milli ilə bağlı olan o problemlərdə, 6-10 millik məsafə ilə bağlı problemlərdə Yunanıstan lazım olan anda çox qısa müddətli müharibədə Türkiyəyə öz yerini göstərə bilər. Bu mümkün deyə Yunanıstan Türkiyənin çəkisində olan bir dövlət deyil Hı -hı. və bunu da hətta Avropa Birliyi arxasına alsa da, Kipri də Avropa Birliyinə daxil etsə də, bunu ə, illər boyu gərçəkləşdirə bilməz. Türkiyə Hı -hı. üzərində qurulan Ə, bütün ssenarilərdə tək bir ə, istiqamət var. Bu da iqtisadi cəhətdən Türkiyəni çökdürmək. 2023-cü ildə Türkiyədə prezident seçkiləri olacaqdı. Bütün güc ona yönəlib ki, Türkiyə iqtisadiyatını zəiflədərək indiki iqtidarın ə, demək hakimiyyətinə qarşı bir etimadsızlıq yaradılsın və daha çox Qərbdən dəstəklənən qüvvənin hakimiyyətə gəlməsi təmin olunsun. Amma Türkiyə iqtidarı da çifət qədər ə, güclüdür və müəyyən problemlərin də qarşısını almaq üçün çevik addımlar atır. İqtisadiyyatda təbii ki, problemlər bu beynəxaq vəziyyətdən qaynaqlanır. Amma indi turizm potensialını genişləndirməklə, başqa demək sahələrdə müdafiə sənayisi və başqa məhsulların satışından gəlirlər əldə etməklə biraz mövqeyini gücləndirməyə çalışır və Azərbaycan da Türkiyə təmənasız öz dəstəyini Hı -hı. bildirir, göstərir və bundan sonra da göstərəcəkdir. Çünki e, Türkiyənin ayaqda durması, mövcudluğu və güclü olması Azərbaycanın güclü olmasıdır və bu günlərdə Azərbaycanla bağlı hər hansı bir Qərbdə ya Rusiyada mülahizə yüridəndə bir söz söyləyirlər ki, bütün ekspertlər Azərbaycanın toxunmaq olmaması, o, çünki Türkiyə ilə bir yerdədir və biz Türkiyə ilə bundan sonra da bir yerdə olmağımız bizim həm də dövlətimizin təhlükəsizliyinin başlıca garantisi, garantiyası sayılə bilər. Minnətdar razıfazar bəyim. Çox sağ olun. Buyurlar. Millət vəkili Fazil Mustafa real TV-də qonağımız idi. Salamat qalın. Əsas oldu.